Mahmud Qashqarining yurtining o'pal ekanligini isbotlaydigan birdan-bir tarixiy isbotning Uyg'urcha tarjimasi. Vahib nomining hozirgi zamon Uyg'ur tiliga yechmasini Uyg'ur tilshunoslaridan Ibrohim Muthiye bilan Mirsulton Usmonov japoliq tirish orqasida vujudga chiqqan. Bu Vahib nomining to'liq tarjimasi bunda. Hijriya 1252-yili, ya'ni Qali yili Ulug' Rajab oyining 14-chi kuni Qashqar shariat mahkamasining qazisi Tuvanda mühürümünü baskıcı Mänki Sadık Alemşah Ala Ağun 114 yaş kırgan tən dursluq altım ilimgi boğan isyatım, iştiyatım və ədəbtik keypiyatım bilən ilim məribətini məzmun qiyğan alt ədəbdəni bir müqavuq tüpləb varaqlarga ictihad qalimi bilən zinnət birib yizilgan qımmət bağlıq altınlıq sitivağa mülküm boğan Məsnəvi Şerif namlıq kitabımını Qashqarının Opal rayını Tağ Bağırda Süzük Bulaq səhnəsi də dəbni qınılgan Hazreti Mevlam Hüseyin oğlu kalem ikisi boğan Mahmud Qashqarinin mazırga mutlak vahipa və əbədi sədiq qıldım. Bu uluq edibke ilim mutlak vahipi qılgan ilim mərbət məzmunudiki bu kitabımını ediblər bilən ilim ərbablarının biri Hüseyin oğlu kalem ikisi boğan Mahmud Qashqarinin mübarək qəbris üstüdə süzük bulab ətrafıda ulturub kalem ikisi boğan Hazreti Mevlam Hüseyin oğlu Mahmud Qashqari ammığa ilim ügütüb ulanın toluq təzilətlik buluşuğa terişini ümit qılımın. Vəhib qılınğan məzgür kitabımğa baş şagirdimini başqoruq çıxırıb təyilidim. Dəb tüvəngə mən sadıq ələm üz mühürümünü bastım. Məzgür ixtirarımın rastlıqıqa ülüma əl-nəzər, baş qatib Abdurrahim Nizari, Noruz qatib, Torduş qatib, Turdu Şeyh, Upaldın Zeydin Qurulbegi qatarlıqla guaqdır. Mühür danlıq ülüma dəvirinin alimi Molla Sadıq Şah Əla oğlu Mühür Hicriyə 1208-ci ili, Miladiyə 1836-ci ili, 10-ci ayının 21-ci günü cümə yazıldı. Uyğur alimlərdən İbrahim Muthi bilən Mirsulton Usmonov tərəfindən tipləb, ilim dünyasına sunulğan vaxt namidəki məlumatlardan Mahmud Qashqari ömrünün axır illərini ötküzgən və vəfatından kin dəfn qılınğan yerinin Türkçilər divanında bizim yurdunun bir yazının namı deyə tilğalğan Upal ikənliyi axır aydınlaşqan.